Herkese selamlar dostlar. YVS kanalına hoş geldiniz. Bugün sizlerle 50 aboneye özel Snaptop'dan mahnı işleme göstereceğim. Dostlar sağ olun 50 abone olduğumuz için. Hamınız sağ olun. Bana kömelediğiniz için 50 aboneye kadar geldiğim için. İnşallah 100 aboneye de satarız bir 50 aboneden sonra. Dostlar sağ olun. 50 abone elediğiniz için beni. Hamınız sağ olun. 50 abone olduk bugün. 100 abone inşallah çatarıq dostlar. İndi uzatmayayım. Ben Snaptop'a girim. Mahnıları yükleyeyim. Yani bir mahnı yükleyeyim. Ben mahnı yüklemişim dostlar. Ben bir tane mahnı yükleyeyim. Dostlar birinci Snaptop'a girirsiniz. Snaptop'u aşağıda linklerde tapa bilirsiniz. Aşağıda böyle basarsınız videonun adını. Orada çıkacak linkler neyse. Oraya girip yükleyebilirsiniz internetten. Dostlar, indi bura istediğiniz neyse yazırsınız. İstiyorsanız videoda yükleyebilirsiniz. Geçek bu. Geçek bir programda Snaptop. İstiyorsanız bir kino yükleyin. Harası giden de internetsiz bakın. Böyle bir şey. Ben indi kino da yükleyeceğim. Mahnı da. Mahnı ne mahnısı? Yükleyeş. Dostlar, mahnı bende doludur. Mən bilmirəm, mən çox mahnı tanıyıram, amma bilmirəm hansını. Gəlin, wrestlingdən bir dənə adam mahnısını yükləyəcək. Yükləyək. Məsəl üçün, Brock Lesnar'ın mahnısını yükləyək. Dostlar. Tem yazıldı burada. Dostlar, siz burada video ilə də yükləyə bilərsiniz. Videosuzda tem son kez orada videolarını açır. Bir sesini verim telefonun. Yaxşıdır böyle. Burada videosu da var. Böyle tərpənir burada görsədim. Gördüğünüz kimi mən şimdi video yükləmirəm. İstəyirsinizsə video yükləmək için dostlar bura girirsiniz ve istediğiniz kimi basırsınız bura yükləyin. 1080p de var, 80p, 1080p, 720p. Yaxşı telefonunu, yani yaxşı başka telefonun yaxşı telefonlarda 1080p olur. İndi mən video yükləmirəm, mahnı yükləyirəm. Mahnı yükləmək için de dostlar M4A'ya basmayın, MP3'a basın, onda mahnı yüklənir. Basırsınız ve yuxarıda çıxır. Neçə megabayt'dı. İndi 2 megabayt'dı. Megabayt'dı deyilsin. Mən deyilmirim onu. İndi 2 olan olacaq. Yüklənəcək. Görsədik dostlar. Baxın yüklənir dostlar. 99 olanda 2'yə keçir. İndi 2.8'i keçdi MB'i. İndi yükləndi. Bunlar dolanda gördüyünüz kimi dönüştürüyor yazır. Mənə türkçə telefon. Bitti, oynatmaq için tıklayın. Dostlar buradan siz çıxa bilərsiniz. Mənim telefonumda belə qəribə bir şey var. Telefon öz mahnı tərəfindən gedəmirsiniz. Yəni müzik tərəfindən muzika girən məsəl üçün bu mahnını dinləmək üçün girməlisiniz. Buradan Lark Player yükləməlisiniz. Lark Player. Məndə sizdə elə şey olmayacaq. Promo gələcək. Siz də burada Snaptop'a basasınız mahnılarda. Baxın Brock Lesnar'ın mahnısı gəldi. Baxaq işləyirmi? İşləyir dostlar. Belə də qabağıza da gedə bilərsiniz. Öz telefonunuzda var, bilirsiniz siz. Dostlar, nəsə çox uzatmayayım. Gördünüz mahnı yükləndi. Dostlar, indi video yükləməyi göstərəcəm. Dostlar, bu arada dediyim kimi Snaptop'un
YouTube aşağıda linkini tapa bilərsiniz, bula bilərsiniz, Türkcədə deyim, başa düşməyənlərə. Orada linkə basasınız, orada girirsiniz, heç bir virus yoxdur dostlar, yəni yaxşı proqramdır. Basırsınız yükləməyə, sonra da ileri gedirsiniz, yüklə deyirsiniz, aç deyirsiniz, girir. Mən sizə, dostlar, 5 like gəlsə ya 6 like gəlsə, mən sizə nə tər yüklənir, onu göstərəcəm SnapTube. Ya özünüz yüklə bilirsinizsə, bilməyən dostlarım üçün eləyə bilərəm onu. Nəsə dostlar, bir kino yükləyək. Nə kinosu yükləyək? Qurtlar Vatip, su. Mən hələlik yükləyirəm, sonra siləcəm ya da qala bilər telefonumda sizi göstərmək üçün. Ya bir dənə VV yükləyək. Dostlar, istədiyiniz 2 saat, istəyir 2 saat, 1 saat olsun video. O 2 saatca da onda biraz gec yüklənir. Məsələn, dostlar, buradan ya Martın 6-sında yayınlan bu ilin Martın 6-sında yayınlanan momentlər, RAW momentləri. İndi onu yükləyib bura girirsiniz dostlar. Altdakı bir qırmızı xəttə girirsiniz. Ora basırsınız. Baxın burada 1080p yükləyə bilirsiniz. Mən indi 720 yükləyəcəm. Fərqi yoxdur. Biraz gec yüklənir. Gözləməliyik. Biz gözləyik ona qədər dostlar. Ona qədər bir də silədirik oynayaq dostlar. Ya yükləndə videonu başladaram. Yükləndə dostlar. İndi biz girək qaleriya. Qaleri, qaleri. İndi qaleridən SnapTube videoları gedək. Və burada gördüyünüz kimi video yüklənib. Gördüyünüz kimi qəşək yüklənib video. Baxın. Yüklənib video dostlar. İstədiyiniz kimi baxa bilərsiniz. İndi o video qalsın. İstədiyiniz videonu, kinonu, filmi yüklə bilərsiniz. Hər şeyi. İndi dostlar, dediyim kimi 6 like gəlsə ya da eləyə bilsəniz 6 üstə gəl. 6 üstə gəl nə çata bilməzsək 6 üstə gəl like-a. Məncə çatarıq 6 like-a məsələ. Çatmasaq 6 like-da qalarıq dostlar. 6 like versəniz, qoysanız SnapTube-un yüklənməsini göstərəcəm dostlar. Sağ olun dostlar. 50 abunə olduğumuz üçün siz mənə kömək elədiyiniz üçün dostlar, gələn videolarımızda görüşərik. Like atmağı unutmayın. Abunə olub və yorum atmağı unutmayın. Yorum atmağı da unutmayın dostlar. Sağ olun, salamat qalın. 50 abunə üçün sağ olun. Sağ olun.